Gəncədə 16 yaşında ana olan qızla bağlı təfərrüatlar ortaya çıxıb. Xəbər zamanı Lentaza istinadən xəbər verir ki, 16 yaşlı yeniyetmə 2 il qabaq, 1993-cü il təvəllüdlü İbrahim Orucovlu ailə həyatı qurub. Ailə Gəncə şəhəri Adil Ziyadxanov küçəsində yaşayıb. Qonşular və İbrahim Orucovun bacısı bildirib ki, yeniyetmə onların qohumudur. Bu, qızın ikinci evliliyidir. 2 il bundan qabaq evləniblər, lakin o ərə gələndə 18 yaşının olduğunu və şəxsiyyət vəsiqəsinin olmadığını deyib. Zahiri görkəmindən onun 18 yaşdan yuxarı olduğunu düşünmək olar. Yeniyetmə uşaq dünyaya gətirənədək onun 16 yaş olduğunu bilməmişik. Qeyd edək ki, 16 yaşlı yeniyetmə ötən gün 4 kilogram çəkidə uşaq dünyaya gətirib. Xəstəxana açıqlama verərək bildirib ki, qız xəstəxanaya daxil olan zaman təvəllüdünü gizlədib. Özü isə 110 kilogram çəkidə olduğu üçün səhhətində problem olub. Normal doğuş üçün təhlükə yaranıb və ağır vəziyyətdə xəstəxanaya gəlib. Gəncə şəhər baş polis idarəsində faktla bağlı araşdırma aparılır.